Salam əzizlərim, videoma xoş gəldiniz. Bugün uzun müddət istənilən bir videonu çəkmək qərarına gəldim. Əslində bu video istənilməmişdi. Sadəcə olaraq son vaxtlar görürəm ki, aşırı dərəcədə çox mənə rus dili ilə bağlı suallar gəlir. Yəni mən də abituriyent olaraq rus dilindən imtihan vermişəm. Yəni mənim xarici dilim ingilis yox, rus dili olub və belə çox insan var, mən görürəm, yəni rəylərdən. İstədim ki, mən də bununla bağlı bir video çəkim. Çünki hər səfərində soruşurlar ki, bəs hansı kitabdan istifadə edirdin, hansı testləri işlədin və s. Və mən deyə bilərəm ki, mən 11-ci sinifdə getmişəm hazırlığa. Amma bir şey deyim, 9-cu sinifdə 9-cu sinifin imtihanı üçün getmişdim. 5 ay, 6 ay o vaxt getmişdim rus dili hazırlığına 9-cu sinif materialı əsasında. Amma 10-cu sinifdə getmədim, çünki onsuz da bazam var idi. 11-ci sinifdə də yenə 5 yaxud 6 ay mən rus dilinə getdim. Belə hesablayım, oktyabr, noyabr, dekabr, yanvar, fevral. Yəni 5 ay yarım falan bu qədər vaxt eləyir. Mən rus dilindən imtihan vermişəm. 9-cu sinifdə nəticəm 100 idi, yəni tam bal toplamışdım. 11-ci sinifin buraxılış imtihanında isə 94.6 bal topladım rus dilində. Məncə çox yaxşı göstəricidir. İndi də hansı materiallardan istifadə elədiyimi sizə göstərmək istəyirəm. İlk olaraq mən hədəfim bu kitabından başlamaq istəyirəm. Deməli, bu kitab 5-ci, 11-ci sinifləri əhatə edir. Həm 9-cu sinifdə imtihanı hazırlaşarkən, həm 11-ci sinifdə mən bundan istifadə eləmişəm. Yəni, burada qaydalar falan var və hər qayda üçün də 10 dənə falan test var burada. Ümumiyyətlə, yəni bütün qaydaları mən buradan öyrənmişəm. Və təbii ki, hazırlığa gedərək müəllimi öyrədib. Deyir, kamera... Ümid edirəm, bayaqdan əyri kamera ilə danışmamdır. Nəysə, indi birazdan başqa yerə gedəcəm. Bu videonu bir dəfəyə çəkməliyəm, yəni uğraşa bilməm. Nəysə, deməli, bu kitabdan qaydaları oxuyurdum və 9-cu sinifdə burada mətnlər də var idi kitabın axırında, onlardan işləyirdik. Və mənə çox kömək oldu. Burada bütün qaydalar mövcuddur, yəni bu kitabı almalısınız məncə. 7 manatdır qiyməti, indi bilməm, indi də yəqin 7 manat olar. Elə arxasında yazılıb. Üstünə də ruski yazıq, Mehriban Zeynalova, Ulviya Qüseynova yazılıb. Hədəfin kitabıdır. Nəsə, bu getdi. Sonra hədəfin narıncı rəngdə kitabı var. Bank testov yazılıb üstündə, test toplusudur. Bura internetdən şəklini tapdım mən onların. O kitabları mən hazırlığı qutaranda müəlliməyə verdim. Çünki artıq mənə lazım deyil, amma bunu saxlamışam. Çünki universitetdə biz rus dili keçdik 2 semestr. Mən özüm rus dilini seçdim bu arada. Universitetdə elədi ki, ilk 2 semestr xidiyak keçirsən. Xidiyak da xarici dildə işgüzar akademik kommunikasiya deməkdir. Adı elədi dərsin. Və 2 semestr keçilir. Mən istəsəm ingilis dilini və s. seçə bilərdim, özüm seçmədim. Normalda hər kəs ingilis dili keçir. Amma məsələn, sən fransız dilindən yaxud rus dilindən imtihan vermişsənsə abituriyent vaxtı bu nəzərə alınır və mən ərizə yazıb rus dilini seçdim. Çünki, yəni, İmtihan verəndə rus dilindən daha yaxşı nəticə toplaya bilərdim və elə də oldu. Hər 2 semestr rus dilindən 99 bal topladım. Hər nəysə, bura şəklini qoyduğum o bank testi, onu əldə edəyim. Mütlərin arıncı rəngdə balaca nazik kitabdır. O da hədəfin kitabıdır. Orada biz hər qaydanı öyrənəndə oradan testlər işləyirdik. Mətin yoxdur, sadəcə olaraq testlər var orada. O da bizə çox kömək oldu. Sadəcə təbii ki, həm bu kitabda, həm də o kitabda bəzi səhvlər var. Belə çıxdıqca biz müəlliməyə göstərirdik, o da düzəldirdi o səhvləri. Artıq texniki səhvdir, yəni ona görə də mütləq kimdənsə işləsəz yaxşı olar. Bundan başqa 2 dənə də yaşıl kitab var idi. Birinin üstündə Puşkin var. İkisi də Dövlət İmtihan Mərkəzinin kitabıdır bu arada. Birinin üstündə Puşkin şəkli var. Digəri isə həm 9, həm 11-ci sinif üçündür. Deməli, ikisini də şəklini bura qoyacam. O 9-11-ci sinif üçün olan yaşıl rəngdə kitab. Həm də səsli mətnləri əhatə eləyir. Məsələn, listening imtihanı da veririk də, biz düz deyil. Orada yəni, biz Google-dan açıb həmişə 2 dəfə dinləyib testi işləyirdik. Təbii ki, əgər 2 dəfə sizə bəs eləmirsə, bunu 3-ə 4-ə də qaldıra bilərsiniz öyrəşənə qədər. Axırı biz oradan həm 9, həm 11-ci sinifdə səsli mətnlər, yazılı mətnlər, hər şey işlədik. Üstündə Puşkin şəkli olan kitabda da deyəsən mətnlər var idi, amma orada da həm də testlər var idi. Yəni, hər iki kitabdan da mən işləmişəm, hər ikisinin şəklində bura qoyacam, onları da əldə eləməlisiniz mütləq.
Bundan başqa hazırlıqda müəllimə özünün bir kitabı var idi, qalın bir kitabdı, o bilmirəm onun adı nədir, ondan da bizə işlətmişdi. Onsuz da hazırlığa gedir sizə müəllimə özünün kitablarından sizə də işlədəcək hər müəllimənin elədiyi kimi. Bundan başqa qeyd etmək istəyirəm ki, mən orta məktəbi rus dilində yaxşı olmuşam. Ümumiyyətlə, mənim anam atam da rus dilini bilir. Halbuki biz danışmırıq onlarla evdə rus dilində. Bu çox pis bir şeydir. Çünki bundan mən yararlanmıram. Və belə də mən bilsəm belə rus dilində danışmağa utanıram nədənsə. Kimsə danışdırsa danışaram, amma belə özüm danışmaram. Hə, bir də onu qeyd etmək istəyirəm ki, mən mütləq hər zaman cizgi film izləyəndə, mən hələ də cizgi film izləyirəm, hər insanda olduğu kimi. Rus dilində baxın, birincisi dublajı xoşuma gəlir mənim, nə bilim, səslər falan xoşuma gəlir də. Bizdə özdə Cartoon Network rus dilində idi, istər-istəməz rus dilində baxırdım mən son 5 ildir. Sonra götürüb türk dilində elədilər, indi baxmıram. YouTube-da rus dilində olanına baxıram. Həqiqətən insan eşitdiyicə, başa düşdüyücə listening daha belə asanlaşır. Yəni, bir şey də deyim sizə, 9-cu sinifdə rus dili listeningi asandıydı, amma 11-ci sinifdə də asan olduğunu gözlədim, o qədər də olmadı. Düzü, yenə də səhvsiz yazmışdım mən listeningi. Amma qadın düşündüyümdən, gözlədiyimdən daha tez-tez danışırdı. Yəni, birdən belə verildi, belə həyəcan bastı ki, mən ya birdən yaza bilməsəm falan. Bir də ona demək istəyirəm ki, buraxılış imtihanında mütləq, əgər sizə icazə verməsələr ki, siz suallara baxarsınız, mütləq müraciət edin. 9-cu sinifdə məsələ mən dedim, yəni gəlib listeningi qoşurdular, mən dedim ki, birinci biz suallara baxmalıyıq. Çünki siz suallara baxıb, baxmalısınız ki, orada mən tez hansı nəyə fikir verəcəm birinci, tez onu yazın da. Mütləq birinci açıq sualları doldurursunuz imtihanda. Yəni orada mənim yadımda qalana görə birində prelogativini tapırsınız, yəni sifəti, hansı ismin qabağında sifət gəlir axı. Məsələn, Paçdovi Yaşik sözündə, Paçdovi sözünü yadda saxlamalısınız tutaq ki də, o sual olur listeningdə mütləq və açıq biləndə sual olur, hansı ki cümlənin ardını tez yazmalısınız, onu mütləq birinci yazın, çünki sonra heç cür siz onu uydura bilməyəcəksiniz. Məndə birisi necə olmuşdu 11-ci sinif imtihanında, mən yazdım hər iki listeningi açıq sualın, bir də gördüm ki, qapallardan birini eşitməmişəm. Özüm bizə Rənəsans dövründən düşmüşdü, tarixi sualın rusçası düşmüşdü. Həyəcanlandım, götürüb mən də tarixi biliklərimi işə salıb, məntiqlə onu atdım, düz çıxdı. İnşallah sizə belə bir şey olmaz. Ya da olsun, yəni, sonuçta düz çıxıb axır əvvəl. Yəni, məntiqlə tapa bilərsiniz qapalı sualları, amma açıq sualı məntiqlə tapa bilməzsiniz heç cür. Yəni, bir sözü itirdiniz, bir söz cümlə getdi. Ona görə mütləq, suallara baxın, nəyə baxacaq, nəyə fikir verəcəm imtihanda, buna mütləq fikir verin. İkincisi, açıq sualı birinci yazın. Qalan şeylər asandı, yazılı mətin onu da asandı, onu da yazmağa nə var, mətindən baxıb yazırsan da. Bir də mən dediyim kimi bu kitablardan istifadə eləyin. Bir də mütləq rus dilində kino izləyin, cizgi film izləyin, nə bilim, belə şeylər eləyin. Rus dilində danışmaq üçün amma sizin mütləq bir dosta ehtiyacınız var, yaxud valideynlər bizlə danışa bilərsiniz, hansı ki mən eləmirəm. Gərək mən də eləyim. İstəyirəm elə bu yay biraz rus dilində və ingilis dilində özümü inkişaf elətdirim. İnşallah eləyərəm. Nəsə artıq başqa görüm siz mənə nə sual vermişsiniz rus dilində. Desən elə bunlar idi. Yəni nə işlədiyimi dedim. İmtihanda nəyə fikir verməlisiniz onu da dedim. Nəsə o zaman bu videomu burada sonlandırıram. Çünki danışmaq başqa heç nə qalmadı. Nəsə artıq. Düşünürəm ki, bəlkə arada belə dərs videolar eləyim. Yenə məsələn, tarixlə bağlı da bir video çəkə bilərəm. Mən tarixdə maksimum nəticə toplamışdım. Amma bilmirəm yəni. Əgər elə bir video çəkməyimi istəyirsinizsə, onunla bağlı sualları koment hissəsinə yaza bilərsiniz. Yəni, əgər çoxlu sual gəlsə, tarixlə bağlı da bir video çəkə bilərəm. Nəsə, çox uzatdım. Mən uca ikinin yarısıdır getməli yerim var. Artıq burada sonlandırıram videonu. İnşallah görüşmək üzrə əzizlərim. Öpürəm hamınızı, sağ olun.